Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın nuroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdə mövcud olan daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, Pertukan üsulu ilə əməliyyatı icbari tibbi sığorta xətti ilə tamamilə ödənişsiz edə bilərsiniz. Keçid edək xəbərlərimizə. Bayaq TikTokda bir video gördüm, biri yazmışdı ki, bugün iyunun 17-sidir və Qubada qar yağır. Az qaldım inanım, yaxşı ki şəhərlərdə başqa insanlar yazmışdı ki, yalan deyirsiniz, mən də Qubadayam, burada qar yağmır. Amma həqiqətən o qədər iqlim dəyişib ki, təəccüblənmirik və yayın lap isti vaxtında bir də görürsünüz, ildırım çaxır, yağış yağır, artıq buna da alışmışıq. Amma indi sizə təqdim edəcəyim bu xəbərdə isə iqlim dəyişikliyinin uşaqların zəkasına və idrakına necə mənfi təsir göstərməsi barədə hazırlanan araşdırmadır. Araşdırma Avropanın ən məşhur jurnallarından birində dərc olub, birlikdə baxaq. İqlim dəyişikliyi istiliyi uşaqlar üçün uzun müddətli beyin riski yaradır. Nature Climate Change jurnalında dərc edilən son araşdırmada tədqiqatçılar perinatal və erkən uşaqlıq dövrlərində yüksək hava temperaturunun az yaşlıların psixi sağlamlığına və idrakına ciddi təsir etdiyini araşdırıb. Nəticələr göstərib ki, körpəlik və uşaqlıq dövründə istiyə, hamiləlik və körpəlik dövründə soyuqlara məruz qalma iqlim dəyişikliyinin yaratdığı potensial uzun müddətli nevroloji riskləri artırır. Bu tədqiqat ilk olaraq 9896 hamiləlikdən dünyaya gələn 2681 uşağı əhatə edib. Qeyd edək ki, iqlim dəyişikliyi insan sağlamlığı üçün ciddi təhlükələr yaradır. Qlobal istiləşmə əvvəlki səviyyədən 1 dərəcə selsi artıqdır və təxminən 2040-cı ilə qədər bu rəqəmin 1,5 selsiyə çatacağı proqnozlaşdırılır. Körpəsinə ana südü verən qadınların süd vəzi xərçəngi olma ehtimalı 40% azdır. Bu barədə bilirdinizmi? Bilmirsinizsə, izləyin. Körpəsinə ana südü verən qadınların döş xərçəngi riski azalır. Tədqiqatlar göstərir ki, qadın nə qədər uzun müddət körpəsini ana südü ilə qidalandırırsa, ağır xəstəliklərə düçar olma ehtimalı da bir o qədər aşağı səviyyədə olur. Əmizdirmə körpənin qidalanması və inkişafındakı rolu ilə bərabər anaya da kifayət qədər faydalıdır. Bu qoruyucu təsir ana südü zamanı baş verən hormonal dəyişikliklərlə, məsələn, ovulyasiyaya, yəni yetkin follikulun qırılması nəticəsində yumurtalıq hüceyrələrinin uşaqlıq borusuna buraxılmasına təsir edir və bu da qadının estrogenə məruz qalmasını azaldır. Bu prosesdə iştirak etdiyi düşünülən bəzi bioloji amillərə, ana südü zamanı immunoloji modulyasiyaya, döş toxumasının differensiyası və xərçəngin inkişafının qarşısını almağa kömək edə biləcək potensial zədələnmiş hüceyrələrin axması daxildir. 30 ölkədə aparılan 47 epidemioloji tədqiqatın məlumatlarının birləşdirilmiş təhlilinə əsasən döş xərçəngi riski hər 12 ay ana südü ilə qidalanma üçün 4,3% və hər təbii doğuş üçün isə 7% azalır. Hörmətli bəylər və xanımlar, əgər isti havada maşın kifayət qədər uzun müddət günəşin altında qalıbsa və maşına oturan kimi birinci kondisioneri yandırırsınızsa, çox böyük səhv eləyirsiniz. Niyəsi süjetdə. İsti havalarda maşına minən kimi kondisioneri yandırırsınızsa, bu xəbərimiz sizin üçündür. Maşına minən kimi pəncərələri açıb salonu havalandırmadan kondisioneri yandırırsınızsa, hətta xərçəngə səbəb ola biləcək fəsadlar sizi gözləyir. Gün altında isinən maşının içərisində havalandırmadan kondisioneri yandıran kimi zəhərli maddələr maşının salonuna dolmağa başlayır. Kondisioner yananken maşının salonuna dolan bu qazlar həm böyrəklərinizə, qaraciyərinizə və hətta sümüklərinizə qədər işləyir. Bundan sonra halsızlıq, baş gicəllənmə və yorğunluq kimi hallar müşahidə olunmağa başlayır. Bəs isti havalarda maşında kondisionerdən necə istifadə eləməliyik? Maşına oturan kimi və yaxud da oturmamışdan əvvəl qapını və pəncərələri tamamilə açaraq havalanmasını gözləməlisiniz. Daha sonra qapını və pəncərələri açıb bir müddət maşını havalandırdıqdan sonra kondisioneri rahatlıqla yandıra bilərsiniz. Amma qətiyyən isti havada günəş altında qalan maşına əyləşən kimi birinci kondisioneri yeri yandırmayın. İçkilərin insanların sağlamlığına kifayət qədər zərərli olduğu haqqında çox məlumat vermişik, amma pivə haqqında bugün deyəcəklərim çoxunuzu kifayət qədər heyrətləndirəcək. Niyə pivə qadınları kişi, kişiləri qadına çevirir? Bu sualın cavabını biləcəksiniz bu videoda.
Bütün alkoqollu içkilərin ən təhlükəlisi pivədir, çünki pivənin tərkibində fitoestrogenlər var. Bu sözləri Rusiyalı dövlət xadimi Viktor Yefimov deyib. O bildirib ki, fitoestrogen mayotu və buğdanın birləşməsindən əmələ gələn maddədir. Qadın orqanında estrogenlər var, qadının reproduktiv orqanıdır, lakin onlar təbii estrogendir. Bir qadın davamlı olaraq pivə içirsə, o zaman hormon istehsal mexanizmi bloklanır və kişiləşmə prosesi başlayır. Bədənində və səsində dəyişikliklər baş verir. Kişi davamlı olaraq pivə içirsə, əksinə qadınlıq hormonları üstünlük təşkil edir. Yuvarlaq bədən formaları, şişkinlik və təəssüf ki, kolostrum, yəni süd vəzlərində yaranan sarımtıl rəngə, sıx konsentrasiyaya malik, yüksək protein və antikor ehtiva edən ilk süd vəzləri inkişaf etməyə başlayır. Təsəvvür eləyin ki, içki içmirsiniz, amma sərxoş olursunuz. Əməlli başlı sərxoş olan insanın simptomları sizdə də var. Səbəbi həkimlər axtarır, tapa bilmir. 2 ildən sonra müəyyən olunur ki, nə müəyyən olunur, bunu süjetdə biləcəksiniz. Kanadada bir qadın spirtli içkilər qəbul etmədiyi halda sərxoş olub. Heç vaxt spirtli içki içmədiyinə baxmayaraq, qadın indiyə qədər 7 dəfə sərxoşluq halı yaşayıb. Həkimlərin səbəbi tapması və diaqnoz qoymağı isə düz 2 il çəkib. Səbəb qadının bağırsaqlarındakı mikroblar imiş. Bu, çox nadir görünən bir problemdir. Bağırsaqlardakı mikroblar spirt istehsal edirmiş. Qadın canlı spirt fabriki imiş. Bəs siz içmədən sərxoş olmuşsunuzmu? McDonald's-da yediyiniz qamburgerlərin arasında olan həqiqətən ətdimi? Məsələ burasındadır ki, məşhur aşpaz McDonald's-ı məhkəməyə verib və qalib olub. O sübut eləyib ki, o yediklərimiz ət deyil. Hamburgerlərdəki əsl ət deyil. Məşhur aşçı McDonald's-a qalib gəlib. Britaniyalı aşpaz və televiziya aparıcısı Jamie Oliver'ın McDonald's hamburgerlərindəki ətin heyvan yağı ilə qarışım və amonyakdan ibarət olduğunu iddia edərək şirkətə qarşı açdığı məhkəmədə qalib gəldiyini bilirdinizmi? Məşhur Britaniyalı aşpaz Jamie Oliver dəfələrlə McDonald's hamburgerlərindəki ətin heyvan kəsimindən qalıntılar və yağlı qarışımlardan, üstəlik əlavə edilmiş amonyakdan ibarət olduğunu iddia edirdi. Oliver dünyanın ən böyük qida ikonalarından biri olan McDonald's-a qarşı açdığı məhkəmədə McDonald's istifadə etdiklərinin əsl ət olmadığını etiraf edib. Bir çox ölkələrdə mövcud olan McDonald's-lara qarşı etiraz edən insanlara isə həmin ölkənin Səhiyyə Nazirliyindən rəsmi cavablar verilib ki, onların dövlətində mövcud olan şirkətlərdə həqiqi ət istifadə olunur. Buna baxmayaraq etirazlar davam edib. Bəs bizim ölkədə hamburger arasında yediyiniz McDonald's ətlərinin həqiqi olduğunu düşünürsünüzmü? Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox səhiyyə haqqında məlumat oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.